Bu həftə mətbuat işçilərini, media əhlinin başına toplayıb, yeni işini təqdim edən məşhurumuzdan gəlin bərabər xəbər tutaq. Müğənni Zaur Həsənova bahalı hədiyə gəldi. Çox qiymətli hədiyə var bunun içində, çox bahalı bir şeydir. Hədiyənin qiyməti onu şoka saldı. Çoxdur. Milyon. Bu bahalı və müəmmalı hədiyəni müğənniyə kim hədiyə etdi? Hanım müğənni bunu hədiyə elədi mənə. Xəbəriniz olsun ki, Zaur hədiyənin qiymətini və sahibinin adını açıqlamasa da, bu hədiyə onun ikinci klipinin təqdimatında verildi. Gənc ifaçı Tənhayam bugün adlı klipini təqdim etdi. Sözləri çox hörmət elədiyimiz Sona xanım Bəliyevanındır. Musiqisi İlkin Həsənindir, musiqisi də aranjmanında İlkin Həsənindir. Hər kəsə, hər ikisinə dərin təşəkkürümü bildirirəm. Bir kimsə qəlbimi ovuda bilməz, səni yola saldım tənhayam bugün. Bülbülə dolmanın içində ağlar, insan tək olarmış belə büsbütün. Keçən dəfəki klipimim sırf Bakıda çəkilmişdi, yəni Azərbaycanda çəkilmişdi. Bu klipimi söz verdim, konsertdə, solo konsertimdə söz verdim ki, iki dövlətdə eləyəcəyik. Ona da Allahın köməkliyi ilə dostlarımın sayəsində nail olduq. Xoşuma gəldi, yaxşıdır. Gələcəkdə bundan da yaxşı olacaq inşallah. Uğurlar təbrik edirəm. Yeni işlərin gözləyirik, sağ olun. Zaur klipini Türkiyədə çəkdiyi kimi elə tərəf müqabilini də Türkiyədən seçib. Klipdə də Kurtlar Vadisində oynamış bir tərəf müqabili, bəli. Biz tamam başqa bir adam fikirləşirdik tərəf müqabili olaraq Azərbaycandan bizlə bir yerdə getməyimizi. O məsləhət bildi ki, belə bir adam var. Biz getdik, orada görüşdük. Yaxşı, Zaur, de görək bu klipə nə qədər pul xərcləmişsən? Çox çıxdı. Çox çıxdı. Onu deməyək də. Müğənni deyir ki, onun üçüncü klipi daha çox tamaşaçı təəccübünə səbəb olacaq. Üçüncü klipimi Allah qoysa bitən o tayında çəkmək arzusundayıq. Onun üzərində işlər gedir. Haradasa da deyərdim ki, bir 60% hazır. İnsan tək olarmış belə büsbütün. Bir belə doğmanın içində Allah. İnsan tək olarmış belə büsbütün.